Niyə etməməli olduğumuz şeylərdən danışıram. Çünki mən özüm yaradıcı, məhsuldar, daim yeni şeylər öyrənən və öyrədən bir insan olmağı seçmişəm. Və bu zərərli vərdişləri tərsinə çevirməyi necə uğurla nəticələndirdiyimi özüm öz üstümdə müşahidə etmişəm. Əgər sən də yaradıcı, məhsuldar, fərqli düşünən və daha uğurlu bir insan olmağı seçirsənsə, onda bu zərərli vərdişləri bilib, fərqində olub və onlardan qaça- Elə avtomatik məhsullar və uğurlu bir insana çevriləcəksən. Yox, əgər monoton həyat yaşamağı seçirsənsə ki, bu da bir seçimdir təbii ki, onda bu cür şeylərləndə peynini yormağa ehtiyacın yoxdur. Amma biz bu kanalda daim yüksəlişə doğru gedirik. Birincisi, şikayət etməyə son ver. Bir çoxumuz bilirik bunun nə qədər pis bir şey olduğunu, amma bəzən fərqində də olmadan özümüz şikayətənirik. Şikayət etmək heç nəyi dəyişdirmədiyini kimi, səni də başqa insanların gözündə deyingən və pesimist o belə arvad olur. <laughs> Onlar kimi bir rola mindirir. Səhər durdun, tutaq ki, ərizəni yumaq istəyirsən də, suyu açırsan ki, ayda, su kəsilib yenə. İlk işin nə olar onda? Ya söymək olur, ya da şikayət etmək, düzdür? Bax belə gündəlik xırda işlərdə. Haçan ki, fərqinə vardın ki, şikayət edirsən, onda o vərdişdən artıq pis qaçmağa çalışdırırıq, dayandırmaqla. Həlinə nə isə gəlirsə, müdaxilə eləyib dəyişdirə bilirsənsə vəziyyəti, elə Əks halda heç nə elə bilmirsənsə şikayətə məvə dəymə. İkincisi, gələcək qayğısı və qorxu hisslərini idarə etməyi öyrən. İlahi, bunlar nə qədər əhəmiyyətli bir şey imiş. O qədər əhəmiyyətli bir şey imiş ki, insan həyatını bunu bizə məktəbdə öyrətməlidilər. Yəni bunu bizə nə bilim, hardasa bunu bizə öyrətməlidilər də. Öyrənməmişin eybi yox. Heç olmasa indi bilirik, bu videodan eşitdin ya hardasa internetə qabağına çıxdı xüsusi ilə gələcək qayğısı və qorxu hisslərini idarə etməyi insanlar mütləq öyrənməlidir çünki o hisslər qorxu hissi xüsusilə də bizi o teatr kuklaları olur deyə iplə oynandırdılar ən onun kimi bizi idarə edir oturduğun yerdə bir də görsən ağlına bu cür fikirlər gəlir ayda birdən mən işdən quvallar nə yeyərəm necə dolanaram birdən əlimdə olan hər şey itərəm pulum qutarar Burda mənə xəyanət eləyər ya da mənə əvvəlki kimi sevməz. Nə bilim, uşağım xəstələnər, uşağım xəstələnərsə mən neyniyərəm. Maşınım qəzaya düşər, avariyalaram, şikəskalaram, ayə də iflic olaram. Belə dəhlisiz fikirlər gəlir adamın beyninə və səni qorxu ilə hansı zəhərləkləri eləməyə, hansı işləri görməyə vadar eləyir. Bax, budur dediyim ki, səni bir kukla kimi oynadır. Ona görə onların fərqində olmağı, onları idarə etməyi öyrənməliyik. Bunun için də bir kitab var, Gizli potensialınıza dokunun. Burada duyğularımızı necə idarə edə bilərik on haqqında geniş məlumat var. Onu oxumağınızı məsləhət görürəm. Üçüncü, inadkarlığı burax və insanları dinlə. Müasir zamandə, xüsusən də böyük şəhərlərdə bir çoxumuzun işimiz insanlarla olur. Gün ərzində bir çox insanlara məruz qalırıq və onlarla ünsiyyətdə oluruq. Heç kimləsə danışanda fikirləşməsən ki, ilahi, mən bu insana qulaq asmalıyam. Bu əsl dinləənən nəsi adamdır. Görürsən, hələ başqa nələr bilir. Bəlkə səndən çox bilir. Çünki çox vaxt özümüzün daha ağıllı olduğumuzu və özümüzün daha çox bildiyimizi düşünürük və qarşımızdakı insanı dinləmirik. Sadəcə danışmaq üçün sıramızı gözləyirik. Həm belə eləyi beynində özün danışacağın şeyləri fikirləşirsən ki, bircə danışıb qutarsaydım mən də danışardım. İnatkarlığı burax və insanları dinləyərkən İstisna ilə yanaşma. Sadəcə dinlə. Təbii ki, sonra süzgəcdən keçirəcəksən özün və lazım olan məlumatları götürəcəksən. Amma indi sadəcə dinlə. 4-cü isə bir çoxumuzun fərqində olmadan həmişə elədiyimiz bir şeydir. Sağlamlığımıza məhəl qoymamaq. Özünü necə hiss elədin, gördüyün işə birbaşa təsir eləyir. Dolayı yox, birbaşa. Özünü həmişə yorğun, halsız, Yuxulu hissəyirsənsə, səncə necə möhtəşəm bir iş çıxarda bilərsən ortaya. Məsələn, mən bu gün özümü əncir kimi hiss eləsəydim, durub bu videonu çəkməyə halım olardı. Yox. Dünən elə hiss eləyirdim, məsələn, çəkə bilmədim, alınmadı. Bu gün daha yaxşı hiss eləyirdim, bu gün alındı. Özünü bədbəxt hiss eləsən, durub dərs oxumağa halın olar, olmayacaq. Ona görə də qidalanmağa mütləq fikir ver. Enerji dəyəri yüksək olan qidaqlar yey. Az olsun, amma enerji dəyəri yüksək olsun. Məsələn, atışdırmaq istəsən, bir paket çipsi səni doyuracaq. Amma sağlam qida olmadığına görə tələb enerjini salacaq, bütün iş həvəsini də öldürəcək. Amma onun əvəzinə bir paket çipsin əvəzinə, elə ona verdiyin pulla, tutaq ki, 2 manat yerinə bilim 2 manat 20 qəpiyə eləyirsən, bir ovuc diləp alarsan, ya qoz ləfəsi, ya badam ləfəsi, o həm serotoninini artıracaq, həm qahramağı gücləndirəcək, həm zehnivi gücləndirəcək. Mən həmişə işləyəndə yanımda açırtım olaraq ya ləpə olur ya da meyvə. Başqa heç nə, heç bir qeyri-sağlam qidanı yanıma qoymuram. Çünki gözüm görsə mən onu yemək istəyəcəm. Uzaqda saxlayıram. Ümumiyyətlə evə gətirmirəm. 5-ci eh, biraz çətindir. Amma imkansız deyil. Yoxlamaq. Tez-tezlənə yoxdursan, heç bir bildiriş gəlmir, amma girib bir WhatsApp-ı, Instagram-ı ya da nə bilim TikTok-u bir beləyib belə aşağıdan yuxarı yoxlayıb çıxırsan hə. Bu nədir? Bu sadəcə bir verdir. İstedə heç nə deyil. Boş-boşuna gün ərzində bir 100 dəfə təkrarlanır. Mən də YouTube-a təzə başlayanda girib tez-tez baxırdım. Görüm nə qədər abunə gəldi, görüm nə qədər izləmə artdı. Amma sonra başa düşdüm ki, bu boş bir fəaliyyətdir və heç nədən beynimizin mükafat sistemi ilə oynamış oluruq. Bu yoxlamağın bir nəticəsi var. Gün ərzində mən girdim 50 dəfə telefon yoxladım. Faydalı bir nəticə verir? Mənə nə səsə bu qədər mən əmək sərf eləyirəm, diqqətimi ayırram, vaxt sərf eləyirəm buna. Nəticədə mənə nə gəlir? Heç nə heç nəyə boş. O qədər boşdur ki, yəni fikirləşəndə adam dəl olur. Ona görə də bununla da qaçmaq, bunu da uzaqlaşdırmaq lazımdır. 6-cı diqqət əksiliyiydi, dostlar. Bir çoxumuzun problemidir bu. Uğurlu insanlara baxanda görürsən ki, hə, uğurlunun bir nömrəli sirri diqqətlərini gördüyü işin üstünə cəmləməkdir falan. Bunu bildiyik, bu bir çoxumuz bilir. Bizə sir deyil. Amma bunu eləmək çətincə əlaqə. Otursan ki, dərs oxumağa, ya da nə bilməsə bir iş görməyə, başlayır ə fikirlər beynə gəlməyə. Ayda hələ saçımı da yumalayan deyim dəqiq halda tutmalı idim. Gedim bir kofe içim gəlim sonra başlayım. Bu mesaja da cavab yazım. Bu videoya da baxım ondan sonra başlayıram dərsə. Qutardı day. Hər yerdə olan heç vaxt bir yerdə ola bilməz. Diqqətini o an nə iş görsənsə bütün diqqətini onun üstünə cəmlə. Mən konsentrasiyamı trataka meditasiyası texnikası ilə artırdım. Bu haqqında ətraflı məlumatı bir saytdan tapıb linkini yerləşdirəcəm açıqlama qismına. Amma burada da qısa bir məlumat verim. Bilirəm ki, adam ərdən el gedib birdə o linki axtar, tap, ora gir, oxu. Bunu mənim özüm də bilirəm. Ona görə burada bir məlumat verəcəm. Deməli, oturursan. Stulda, ya da nə bilim yerdə fərqi yoxdur. Özündən 1 metr aralığda, amma göz səviyyəndə bir şam yandırıb qoyursan Və sadəcə oturub bir kləvə nəfəs alıb verib, o yanan alova baxırsan. Alovun kənarlarına, onun ortasına, necə yanmağına, sadəcə işin bütün diqqətini o alovun necə yandığına verməkdir. Ona baxırsan. Sonra gözün yumulanda, gözünü yumursan, zehnində canlandırırsan o yanan alovu, sonra açırsan, yenə baxırsan, eyni qaydada təkrarlanır. Diqqət artırmaq üçün ideal məşqdir. Nəsə başa düşməsən, yenə dediyim kimi, biləm ərənə bilərsən, amma gəlib ətraflı məlumat oxuyarsan linkdən. 7-ci. Yaddaşına güvənməyi burax. Çoxumuz yaddaşımıza güvəniriyik, bu normaldır. Amma sən güvənmə. Fikirlərini, ideyalarını, planlarını, gündəlik eləməli olduğun işləri yazmamaq məncə dəlildir. Çünki yaddaşına güvənəndə sən həddindən çox beyin gücündən istifadə edirsən. Bu da bir organda da, bunu da günərsində müəyyən qədər enerjisi olur. Amma sən yazanda həmin o enerjiyə qənaət eləmiş olursan və o beyin gücünü başqa şeyləri görməyə sərf eləyə bilirsən. Adi bir şeydən misal çəkəndə məktəb vaxtı riyaziyyatda sinifdə tənlik həll edirdik, misal həll edirdik. Səncə onu beynimizdə fikirləşib həll edəndə daha az enerji sərf eləyirdik, yoxsa yazıb vərəqə gözümüzün qabağına gətirəndə daha asan olurdu? Əlbəttə yazan daha asan olur, elə deyil. Ona görə də gündəlik eləməli olduğun işləri, nə bilim, gələcək planlarını, ağlına nəsə bir fikir gəldə həmin an götürüb yaz telefona, notlara, bir əgər not dəftərim varsa oraya yaz. Amma mütləq yaz. Bax, mən bu gün özüm göstərim sənə. Kiçik belə bir not dəftərlərim var. Bu bütün məktəb ləvazimatı dükanlarında satılır. Yazmışam hamısını. Səhr oyanan kimi yazıram mən bunu. Bilmirəm indi burdan görsənir ya yox. Yazmışam və elədikcə yazıram, elədikcə də qabağına belə üstəgəl qoyuram ki, o mənim dopaminimi artırır, məni xoşbaxt edir də, hə, yazdım və elədim. Yoqa eləmişəm, okey. Videonu harda çəkəcəyini təyin elə, bunu da eləmişəm. Yemək ye, gümən bilmirəm ki, yemək yemək lazımdır. Amma bunu yazmaq ləzzət eləyir. Mən beynimi bir az yüngülləşdirirəm ə qəşəgəyin hazırlayış bunu da eləmişəm video çək indi çəkən kimi burada bir üstə gəl qoyacağam ingilist dili ilə vaxt keçir və montaj elə. Bu ən vacib olan şeyləri eləməli olduğum şeyləri xırdalıqlarına qədər nədirsə yazıram. Qeri qalan vaxtda da tənbəlliyə vaxt ayırıram və bunu bir vərdiş halına gətirməyi tövsiyə edirəm. Mən bunu necə vərdiş halına gətirmişəm? Hər axşam bitəndə yatmamışdan qabaq bir vərəqi belə qopardıb atıram. O səs onu qopardıb atmaq məndə bir dopamin ifrazına səbəb olur və məndə artıq bu vərdiş alına gəlir. 8-ci şəxsi inkişafa məhəl verməmək. Məktəbi qurtardım ya da universitet qurtardım. Uçduzəyə qurtlamış kitablar. Da biraz da kef eləyim, bəs də oxudum. Kef elə əlbəttə, amma öyrənməyi heç vaxt dayandırma. Çünki öyrənmə dayananda həyat da dayanır. Mən uşaq vaxtı elə bilərdim ki, universiteti qurtaranda oxumaq quturdu da insan həyatında. Ondan sonra insanlar başqa şeylərdən məşğul olur da Bir də heç vaxt kitabla görüşmür. Bu fikir hardan beynimizə girib bilmirəm. Hə? Çoxumuz belə fikirləşirik. O qədər bezərir ki, oxumaqdan dey universitetdə kutarsın. Hələ elə bilirik ki, universitetə daxil ol, dey fürsə oxumaq kutardı. Oxumaq yoxdur. Amma kim bir şey öyrənib ömrünün sonuna kimi dayana bilər ki? Dayananlar var ya, e, əlbəttə var. Amma biz o insanlardan olmaq istəmirik. Sən də əgər bu videoda cansansa, o insanlardan olmaq istəmirsən, düzdür? Ona görə özünə investisiya elə, yatırım elə. Öyrədici kitablar oxu. Öyrədici videolar izlə, kurslar al, nə bilə bilib evdən də eləyə bilərsən, hara-sa gedib də eləyə bilərsən. Axır ki, öyrənmək dayandırma. Ölənə qədər öyrənməy, şəxsi inkişaf davam etməli. Bəyni bir dəyirman kimi düşündə. Bax, ora buğda atsən, ancaq buğuda onu götürəcəsən, düzdür? Amma bunda başqa sən dəyirmanından arpa, çovdar, qarğıdalı unu da götürə bilərsən axı. Bu var da, sənin dəyirmanın var artıq. Beynim var. Nə qədər çox bura fərqli və düzgün məlumatlar yerləşdirsən, o da onları emal edib, üydüb sənə fərqli, gözəl düşüncələr, fikirlər, ideyalar təqdim eləyəcək. Sən də onların sayəsində yaşayacaqsan. Və inan mənə, hansı məlumatın insana haçan lazım olacağı qətiyan bilmir. Amma bir gün mütləq lazım olur. Ona görə də bura maraqlı və yeni fikirlər, yeni məlumatlar ötür getsin. 9-uncu bir çoxumuzun fərqində olmadan elədiyimiz səhv bir vərdişimiz də odur ki, həddindən artıq işləməyə. Amma necə həddindən artıq deyim. Əvvəlcə on deyim ki, amma çox işləmək keyfiyyətli iş görmək mənasına gəlmir. Mən əvvəl qaza gəlirdim, səhərdən axşama kimi araşdırməliydim, işləyirdim, video çəkirdim, bir neçə işi üst-üstə götürürdüm. Amma 4-5 gündən sonra tükənirdim. Ondan sonra ümumiyyətlə 10 gün Heç nə eləməyə həvəsim olmurdu, ancaq tənbəllik edirdim. Amma indi çox işləməkdənsə gün ərzində özümə müəyyən bir zaman dilimi ayırıram. Məsələn, sabah araşdırma eləməliyəmsə, demirəm ki, "Vəsə, bu gün flan-flan şeyləri eləyim, bu gün bütün gün tənbəllik eləyim, sabah bütün günü araşdırmə eləyəcəm." Onda heç sabahda heç nə eləmirəm. Amma belə deyəndə sabah saat 10-dan səhər 10-dan günorta 1-ə qədər mən ancaq araşdırma eləyəcəm. Onda həqiqətən də 3 saatımı ayırıram, bütün diqqətimi verirəm mən araşdırmanı eləyirəm, oradan keyfiyyətli nəticələr çıxarıram. Ondan sonra geri qalan 10 saatım da, 9 saatım nə idi, hamsa mənim olur. Bu həqiqətən şəyəyir. Çox şəyəyir. Bunu mən səhət görürəm. Məsələn, ingilis dili. İngilis dilini indi öyrənirəm. Özümə bir məqsəd qoymuşam. Hər gün 1 saat ingilis dili ilə məşğul oluram. Əvvəl yerdim ki, "Fü, 1 ay ingilis dilimi bomba öyrənəcəm. Bu ay ancaq ingilis dilinə vaxt ayıracağam." Amma indi elə eləm. İndi deyirəm ki, hər gün ən az 1 saatımı ingilis dilinə ayıracağam. Və həqiqətən də hər gün 1 saatımı ingilis sininə ayırıram. Çünki ona müəyyən bir zaman ayırıram. Bunu dəqiq deyirəm. 1 saat, 15 dəqiqə ya da 20 dəqiqə. O ayırdığım zamanı həqiqətən də doldururam. 10-cu və sonuncu isə məqsədlərin olmamasıdır. Elə bütün bu zərərli vərdişlərin də bizə ələk keçirməyinin bir nömrəli səbəbi məqsədimizin olmamasıdır. Mən çox vaxt uğurlu insanların müsahibələrinə falan baxanda internetdən görürəm deyirlər ki, qısdımız yoxdur biləmib basıb bağlayır. Çünki kim bir hədəf olmadan, bir məqsəd olmadan hansısa bir fəaliyyəti əldə edə bilər ki? Bu imkansızdır. Sadəcə səni heç bir səy göstərmədən uğur qazandıqlarına inandırmaq istəyirlər ki, sən də heç bir səy göstərməyəsən, bütün gün Instagramda oturub boş-boş vaxt keçirdəsən, istifadəçi olasan, yaradıcı olmayasən. Ən adi şeydən misal çəkirəm. Bax, görüm bunu məqsədsiz edə bilərsən. Bəynindən rayona getməyi keçir baxırsan Instagramda şəkillərdə hamı təbiətdədir, payızdır, qəşəng şəkillər paylaşırlar, sən də istəyirsən. Amma öz özünə durub burdan yuxarı çıxıb hələ işıq sürətini yaranmayıb da. Burda yuxarı çıxıb İsmailoğlu'nun məşəsində pərdə ola bilmərsən, düzdür? Neynə məsən? Məqsəd qoymalısan ki, İsmailoğlu'nun seçdim, ora getməliyəm və səy göstərməlisən. Popov'u yerdən qaldırıb əşyalarını yığmalısan, gedib maşın tapıb, avtobus tapıb, minib getməlisən o rayona. Düzdür? Hələ ən adiisini mən misal çəkdim. Məqsədsiz nəsə eləmək, hədəfsiz nəsə eləmək mümkün deyil. Ona görə də məqsəd qoy, hərəkət ilə səy göstər və ona tərəf addımlar. Ki boş qalmayasan ki, belə gecici şeylər də sənə əhatə eləməsin. Hələ mən bu videoda adi, biraz məsum görünən vərdişlərdən danışdım. Boş qalanda insanı aslıqlar hərəkətə keçirməyə başlayır. Aslıqlar artıq narkotiklərdir, siqaretdir, içgidir, pis-pis fərdişlərdir. Bunlar haqqında da danışa bilərəm, amma bunlar haqqında da video çəkərəm, əgər lazımsa rəylərdə bildirin. Ehtiyac varsa, bunlar haqqında da video çəkərəm. Amma bunlar haqqında da çəkəndə nə bilin, belə rəylər gəlir. Sən hardan bilirsən? Sən də nə şey çəkmisən? Sən hardan bilirsən? Yaxşı. Bu qədər məlumatı bastım. İnternet edən bir şey var. Yəni 21-ci əsrdə yaşayırıq. Mən 2 günümü, 3 günümü, 1 həftəmə ayırıb bu nəşə haqqında video hazırladım. Sən də gəlib mənə yazırsan ki, sən harda məsən, sən də çəkmisən. İnternetdə elən bir şey var da, yəni araşdırırsan, orada ən xırda detallarına qədər hamsı yazılıb. Bu qədər ümidvaram video məqsədinə qulluq elədik və bir insanı belə olsa yerindən tərfif etməyə nail ola bildik. Videoya ehtiyacı olduğunu düşündüyün dostlarınla paylaş ki, daha çox insana çata bilək. Özünə yaxşı bax, uğurlar.